Bugün Şəkidə şəhər günüdür. Bu tədbir Xansaray ilə birgə Şəkinin tarixi mərkəzinin UNESCO-nun ümumdünya irs siyahısına daxil edilməsinin ildönümü ilə bağlıdır. İlk dəfə şəhər günü çərçivəsində sərgi, satış yarmarkası və müxtəlif festival təşkil olunur. Daha ətraflı əməkdaşımız Əli Səmədov bizimlə birbaşa bağlantıda məlumat verəcək. Hər vaxtınız xeyir Əli, buyurun, eşidirik sizi. Salam. Tamaşaçılarımızı Azərbaycanın ən qədim məskənlərindən biri olan Şəki şəhərində salamlayıram. Bugün Şəkidə şəhər günü qeyd olunur. Biz hal-hazırda Şəki şəhərinin mərkəzi meydanındayıq. Bəxtiyar Vahabzadə Parkının qarşısındayıq və burada festivallar günü başlanır. Qeyd edim ki, Şəkidə şəhər günü ilə yanaşı həm İpək Yolu Festivalı qısa fasilədən sonra, yəni pandemiya dövrü 2 il bu festival dayandırılmışdır və yenidən öz işinə başlayır və bununla yanaşı Şəkidə müxtəlif məkanlarda bir sıra tədbirlər keçirilir. Bu tədbirlərdən də biri qida festivalıdır və qida festivalında şəhərin qonaqları bölgəmizə xas olan ləziz təamlardan, hazırlanıb təqdim olunan ləziz təamlardan dada biləcəklər. Biz sizə 3 gün davam edən festivalın gündəliyi ilə tanış edəcəyik. Bizimlə qalın, bizi izləyin və Şəkidə festivalda baş verənlə tanış olun. Bu qədər. Təşəkkür edirəm Əli, çox sağ olun.